Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycanın Avropa Şurasındakı nümayəndə heyətinin üzvü Nigar Arbadari Avropa Şurası Parlament Assambleyasının yaz sessiyası çərçivəsində keçirilmiş Miqrasiya Komitəsinin iclasında çıxış edib. O deyib ki, müharibə tam mənada çox faciəli və ağrılı bir vəziyyətdir, ancaq müharibə artıq bitib və ümid edirik ki, bir daha heç zaman geri dönməyəcək. Daha sonra o, 1 milyon Azərbaycan vətəndaşının hələ də məcburi köçkün olaraq qaldığını, onların problemlərinin hələ də həll olunmadı. Erməni hərbi əsirləri mövzusuna da toxunan deputat deyib ki, bu şəxslər 10 noyabr bəyanatının imzalanmasından sonra Azərbaycan ərazisinə daxil olublar və bir sıra cinayət törədiblər və onlar hərbi əsir sayılmırlar. Deputat daha sonra Azərbaycanlı məcburi köçkünlərin 30 il sonra qovulduqları torpaqlarına qayıtmaq perspektivlərindən danışıb. O deyib ki, ərazilər minalandığı üçün hal-hazırda qaçqınların geri dönməsi mümkün deyil və onların təhlükəsiz qayıdışı birbaşa Avropa Şurasının mandatına daxildir. Türkiyənin Azərbaycandakı keçmiş hərbi ataşəsi, Türk ordusunun ehtiyatı olan generalı Yücəl Qarauz mətbuatda Ermənistanla bağlı olduqca sərt açıqlamalar verib. O deyib ki, ermənilər elə etməsinlər ki, Ağrı dağında düyü yemək istədiyimiz halda gəlib Göyçə mahalında, Zəngəzur elində və qədim Azərbaycan torpağı İravanda rəqs etməyək. Daha sonra o əlavə edib ki, gerbində Ağrı dağının rəsmi olan Ermənistan beynəlxalq diplomatik qaydaları heçə sayaraq dövlətlər arası nəzakət prinsiplərini görməzdən gəlir. General Ermənistan Ağrı dağı xülyasından əl çəkməyəcəyi təqdirdə Göyçəyə və İravana Türkün ayağının dəyəcəyini deyib. Xatırladaq ki, Ermənistan prezidenti 2011-ci ildə tələbələrlə görüş keçirmişdi. Həmin görüşdə tələbələrdən biri Ağrı dağı ilə bağlı sual vermişdi. Prezidentin cavabı isə bu cür olmuşdu. Stat, biz Qarabağ aldıq, bizim nəsil vəzifəsini yerinə yetirdi. Sizlər də öz üzərinizə düşən vəzifəni yerinə yetirib Ağrı dağını alacaqsınız. General deyib ki, görünən odur ki, Azərbaycanın güclənməsi düşmənlərimizi ciddi şəkildə narahat edib və onlar bu narahatlıqlarını indi də Ağrı dağı kölgəsində nümayiş etdirməyə cəhd göstərirlər. Lakin bu cəhdlər əbəsdir. Ermənistan başnaziri Nikol Paşinyan ABŞ-ın Ermənistandakı səfiri ilə bir yerdə Zəngəzura gizli səfər edib. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri xəbər yayıb. Məlumata görə Paşinyan bu səfərini heç kəsə deməyib və bu da insanlar arasında təşviş yaradıb. Paşinyanın səfəri barədə müxtəlif fərziyələr irəli sürülüb. Onlardan biri də onun sərhəddə gecə saatlarında görüş keçirməyə hazırlaşmasıdır. Maraqlı burasındadır ki, təsadüfdür yoxsa yox, ancaq Ermənistan prezidenti Armen Sarkisyan da artıq bir neçə gündür ki, Sünikdədir. Sünik sakinləri hesab edirlər ki, Ermənistan rəhbərləri ilə ABŞ səfirinin eyni vaxtda bu ərazidə olması təsadüf deyil. Onların bu ərazidə gözlənilməz səfərin arxasında hansısa arzuolunmaz maraqlar dayanır. Ukrayna və Rusiya arasında münasibətlər gərgin olaraq qalmaqda davam edir. Lakin buna baxmayaraq, Ukrayna prezidenti Vladimir Zelenski sosial şəbəkədəki video müraciəti zamanı Rusiyalı həmkarına daha bir addım atıb. O, Vladimir Putinə Donbasın müharibə gedən istənilən nöqtəsində görüşməyə təklif edib. Stat, mən nəyə anlamalıyam ki, hər ay orada oluram, cənab Putin. Mən bir qədər də irəli getməyə hazıram və sizə Donbasın müharibə gedən istənilən nöqtəsində görüşməyi təklif edirəm. Statın sonu. Daha sonra Zelenski yüzünü xalqına tutaraq deyib ki, Donbasda hərbi əməliyyatlara birinci başlamayacaq, ancaq qarşı tərəf başladığı halda savaşa hər an hazırdır. Ukrayna Xarici İşlər Nazirliyinin məlumatına görə Rusiya-Ukrayna sərhədlərinin yaxınlığında 3 istiqamətdə qoşunlarını gücləndirir. Ukraynanın şimal-şərqində, Donbasda və Qrımda. Putinin mətbuat katibi Dmitri Peskov isə deyib ki, Rusiya Federasiyası öz qüvvələrini öz ərazisində yerləşdirir və bu heç kəsə təhlükə yaratmır. Rusiya bunu rəsmən təlim adlandırır, lakin dünya ölkələri bunu qeyri-rəsmi şəkildə Ukraynaya qarşı şantaj adlandırır. Vladimir Zelenski deyib ki, Ukrayna sülh uğrunda diplomatik səylərini dayandırmayacaq, ancaq nəsə baş verəcəyi təqdirdə Ukrayna özünü müdafiə etməyə hazırdır.
Bu arada Vladimir Zelenski Donbas məsələsini hər nə qədər diplomatik yolu həll etməyə çalışsa da ehtiyat tədbirlərini də əldən vermir. Belə ki, o, səfərbərlik elan etmədən ehtiyatlı olanların hərbi xidmətə çağırılması haqda qanun imzalayıb. Qanun layihəsi martın 30-unda qəbul edilib. Bu sənəd Ukrayna Silahlı Qüvvələrinin və digər hərbi birləşmələrin xüsusi dövrlərdə səfərbərlik elan etmədən ehtiyatlı olan döyüş təcrübəsi olan hərbi təlim keçmiş şəxslərlə kompleksləşdirilməsi üzrə tələbləri təkmilləşdirir. Qanun əsasən xüsusi hallarda çağırışdan yayınanlar cinayət məsuliyyətinə cəlb ediləcəklər. Və sonda sabaha olan hava haqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında sabah hava dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Lakin axşam bəzi yerlərdə qısa müddətli yağış yağacaq. Arabir şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 11-13, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 764 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Azərbaycanın əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, bəzi yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Havanın temperaturu gecə 12-17, gündüz 23-28 dərəcə. Dağlarda gecə 7-12, gündüz 15-20 dərəcə isti olacaq. Meteorolojik insanların isə nəzərinə çatdırırıq ki, sabaha gözlənilən xəzri küləyi onların səhhətində narahatlıqlar doğuracaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.